Big. Salam əziz dostlar. Bir payız günündə yolum düşmüşdü yardımlının Uraqaran kəndinə. Yardımlı şəhərinə az qala bitişik kənd. İlin əksər aylarında yamyaşıl libaslı Peşləsər dağlarının ətəyində olan bir kənd. Bilənlər bilir, burada yaşayanlar dağ buqarlı, zəhmətsevər və mehriban xarakterlidir. Kəndin həndəvərindən bu oymağa tamaşa etdikcə, göz alıb gedən dağların əhatəsində yamyaşıl meşələri az qala kəndin həndəvərinə qədər gəlib çıxan bu gözəllik doğrudan da adamı valeh edir. Burada hər kəs öz işində, kimsə payızlıq şumu ilə əlləşir, kimsə bağ-bağçasında budama işində, kimsə də öz təsərrüfatında, mənşət qayğılarında. Əslində, başqa məqsədlə gəlmişdim bu kəndə. Yəni, bu kəndə hələ də mövcudluğunu qoruyan balaca dəmirçixanadan, həm də bu dəmirçixananı hələ də işlətmək qabiliyyətinə malik dəmirçi Arzu Bəndəriyev haqqında bir süzgü çəkmək istəyirdim. Yardımın etnografiyasının tarixində başqa peşələr kimi dəmirçiliyin də özünə məxsus yeri olub və bu mahalda çoxlu mahir dəmirçilər olub. Onların zindanları daim səs salı və emalatxanalar müştəri ilə aşıb daşıb. Burada at, qatır, ulaqla bərabər dəmirçilər sakinlər üçün vacib olan mənşət ləvazimatları, alətlər də düzəldilib. İndi isə rayonumuzun tək-tək yerlərində bu sənətlə məşğul olanlar var. Məşhur dəmirçilər yaxşı atı minib, çoxdan gedibdir. Rayon üzrə cəmi bir neçə dəmirçi var. Onlardan biri də Arzu Bəndəliyevdir. Biləsiniz ki, dəmirçi Arzu Bəndəliyev 1-ci Qarabağ döyüşündə qəhrəmanlıqla vuruşub şəhid olan Vüqar Bəndəliyevin qardaşıdır. Dəmirçi Arzunun atası rəhmətli Adışirin Bəndəliyev də çox vətənpərvər adam idi. El ağsaqqalı idi. Xalq şairi Xəlil Rza kimi vətən, millət, xalq aşığı idi. Allah onu min rəhmət etsin. Amma dəmirçi Arzunu kənddə tapa bilmədim. Çox peşman idim, çünki süjeti çəkmək üçün bütün videovadanlığı çətinliklə bu kəndə gətirib çıxartmışdım və maraqlı bir süjet çəkmək əzmində idim. Əlim boşa getmişdi. Çox dalğın idim. Elə bu zaman bu kəndin axsaqqallarından biri bir zaman bizim rayonda Rayfo adlanan məşhur rayon istehlak cəmiyyətində uzun illər ləyaqətlə işləmiş Şirinov adı Şirin kişi ilə rastlaşdım. Qeyd edim ki, elə o zamandan rəsmi adı Ağa Şirin kişinin el obada daimi Şirin kimi tanıyır bu cəmatımız. Bu kişiyə o zamandan böyük rəğbətim olur. Mənə görə alicana və qoçaq adam. Çoxdan idi onu görmürdüm. Bizim rayonun köhnə kişilərinə məxsus sözdə bütövlük, dostluqda, sədaqət, yoldaşlıqda mərlik axtaran kişilərimizdən. Düzünü deyim, zamanənin kör gəldişinə boyun əyməyən bu axsaqqallar bizim onlardan qalma gözəl mənəvi dəyərlərimizin daşıyıcısıdır. Onlar mənim üçün xəzinədir. Onlar öz şərəfli ömür yolu ilə yeni nəslə örnək olur və bu dəyərləri yeni nəslə aşılayırlar. Onunla hal-əhval tutandan sonra qərar aldım ki, Sovet dövründə Yardımlı Rayon İstehlak Cəmiyyətinin tarixində qalmış birisi kimi müsahib olum və söhbətimizi, hansı ki onun haqqında olan məlumatı video kameranın yaddaşına yazım. Şirin əmi mənim təklifimi gözləmirdi və təvazökarlığından bu layihədən, yəni bu müsahibədən imtina etdi. Mən isə əl çəkmədim. İnad etdim və nəhayət razılığa gəldik. Məlumat verim, Şirin əmi daimi qrup yaratmaq əzmi ilə işlədiyi rayonda müxtəlif sahələrdə çalışıb. Mehriban, sadə və təvazökar olan bu adam çox adamlara hörmətini qazanıb. Adı Şirin Şirinov yardımın Avun kəndində doğulub, amma 1970-ci ildə bu kənddə, yəni Uraqaran kəndində məskunlaşıb. Elə doğulduğu Avun kəndi də bu dağlardan axça oyanadır. Yəni Uraqaran kəndi ilə Avun, Qaraqaya və Nisaqala cəmaatının xeyirləri demək olar ki, deyilir. Şirin əmri də bu Uraqaran kəndinin xeyirlər məclislərinin axsaqqallarından biridir, hörmət sahibidir. Şirin əmri Sovet dövründə ticarət sahəsində işləyib, amma müstəqilliyimiz ilk illərindən məmur fəaliyyətində olur. Məmur fəaliyyətində əvvəlcə kolxoz sədri, kəndin qonşuluğunda olan çaycıqdan, sonra da Uraqaran kəndində rayon üzrə başçısının nümayəndəsi olur. Hər zaman işgüc adamı çox operativ fəaliyyətli olan məmurlardan olur.
yaşadığı Urağran kəndinin bir çox sosial layihələrinin gecikləşməsində xidməti olub. Məlumatım olduğum üçün deyə bilərəm ki, Şirin əmi yaşadığı Urağran kəndində qaz xəttinin, su xəttinin çəkilməsində, yeni məktəb binasının inşa edilməsində, habelə klub və kitabxananın müxtəlif problemlərin həll olunmasında, bu kənddə körpünün inşa edilməsində, bir zaman, yəni müstəqilliyimizdən sonra o çətin illərdə dəyirmanın tikilməsində, hansı ki, bugün dəyirmanı yoxdur, böyük xidmətlər olur. Ömrünün 77-ci baharını yaşayan Şirin əmi həqiqətən keşməkeşli həyat yaşayıb. Bugün artıq isminin əvvəlinə Kərbəlayı sözü də əlavə edilib, ibadət əhlidir. Elə bu daimi qrup yaradan Şirin əmi ilə müsahib olmaq qərarında oldum. Çünki belə adamlar, axsaqqalar, rayonumuzun bugünkü sərvəti və onların ömür yolu gənclərimizə örnək kimi təbliğ olunmasını vacib hesab edirəm. Ona görə də süjetimizin bugünkü qəhrəmanının ötən ömrünü öz dilindən sizlərə təqdim edirəm. Güman edirəm, bu tərcümək halda rayonumuzun Sovet tarixinin bir parçası öz təcəssümünü tapacaq. Mən Urağran kənd sakini Şirin Ovaqaşırın bir ələb oğlu. 1942-ci ildə yardımlı rayonun Dilbər yüksəsi olan Avın kəndində anadan olmuşam. İlk uşaqlıq devrimi Avın kəndində keçmişəm. İftidai təhsili Avın kəndində alıb, Çayözü 7-li məktəbinin 7-ci sinifi bitirmişəm. Ondan sonra yəni ki, belə olub ki, yardımlı rayonda ancaq orada qəsəbədə bir dənə bir nömrəli orta məktəb vardı. Oraya da getməcə imkanım olmadı gedib gəlmə. Həm yol uzaqdı, həm də dolanışıq çətindi. Oxuya bilmədim, oraya gedə bilmədim. Məcburiyyət qarşısında qalıb 1962-ci ildə Bakı şəhərində getmişəm. Bakı şəhərində fəhlə və hörgü ustası işləmişəm. 1964-cü ilə qədər. 1964-cü ildə yardımlı rayona qayıtmaq üçün belə fikirləşmişəm ki, anam təkdir, yəni şirkətdən dolanışıq çətindir. Ona görə oradan çıxıb gəlmişəm rayona, öz kəndimizə, avın kəndinə. Orada bir neçə gün kənddə qalandan sonra yardımlı qəsəbəsinə gedib, Yardımlı rayonu icra hakimiyyətinin, icraiyyə komitəsinin sədri Həsən Həsənovun qəbulunə getmişəm. Allah onu rəhmət eləsin, dönə-dönə Yardımlı rayonu icraiyyə komitəsinin sədri Həsən Həsənovu. Getdim, onun qəbulunə girdim. Çox qəşəng məni qəbul elədi. Oğul nəymiş? Dedim, mən tək oğlanam. Heç kəsim yoxdur. Anam var, bacım var. Onlara görə şəhərdə fəhlə işləyirdi, bir də qeydim gəlmişəm. Onları yanlış burada dolandırmaq üçün xahiş eləyəm ki, mənə bir gün gün iş verəsə. Qoy uşaqlar, ailəmi dolandırmaq üçün burada işləyəm. Biraz fikirləşdi, kropkanı bastı, rəhmətli Talib Babayevi çağırdı otağına. Allah ona rəhmət eləsin, dönə-dönə rəhmət eləsin. Rəhmətli Talib Babayevi də katib işləyirdi. O gəldi onun otağına. Ona dedi ki, rəhmətli Əmir Fəz onda işləyirdi, təlimatçı. Dedi, təlimatçı vəzifəsinə Əmir Fəzi keçirtmişik ayrı vəzifəyə. Təlimatçı vəzifəsi boşdur. Bu cavan oğlanı apar, ərzəsini al, təlimatçı verir. Talib Babayev çıxdı getməyə, mən də onun dalınca getmək istədim, getmədim. Rəhmətli Həsən o dedi, nöş getmirsən? Mən dedim, əmi, mən axı təhsilim yox, savadım yox. Mən burada birdən ikiyə işləyə bilmərəm axı. Dedi, sən başqa şey fikirləşir mən. Bu kişimi dalıca get. Mən getdim Talib Babayevi dalıca. Talib Babayevi məndən ərzəni aldı. Gəldi, otaq verdi mənə, haçarı verdi. Dedi, bu sənin otağı mı haçarı? Ay Talib əmi, mən heç dad bilmirəm axı. Mən nədən deyəmirsən? Dedi, həmisi, biz başa salacaqsan. Əmri yazandan sonra axşamüstü Həsən o məni çağırdı otağına. Dedi, hər gün saat 5-dən 6-yəcəm mənim qəbulumda olacaqsan. Sənə mən dərs verəcəm. Necə işləmək lazımdır? Nə tər işləmək lazımdır? Sən bu hansı sahiyə necə baxacaqsan? Bunlara görə sənə mən öyrədəcəm. Hər gün Həsən o sonra yanında oldum. Bu işlə ələ qədər mənə
öyrətdi o lazım olan şeyləri. Ondan sonra məni göndərirdi zadəkətlərə, kənd sovetləri, orada kənd sovetləri idi. Kənd sovetləri yoxlamaq üçün. Uzaq kətlərə, yol ocağa, vərgən üzə, çay üzə, şəfəqə, bu kətlərin əksəriyyətinə gedib, orada ərazi kənd sovetlərini yoxlamışam. Qaytarıb, gətirib, məsələn, fərzlərə İzraya komitəsində məsələsini qaldırmışıq İzrasa. Heç kəsə pisçilikim keçməyib. Çalışmışam, həmişə, kimin də pis əməli olsa, yaxşı kimi gətirəm, təşkilata çatdıram. Bu nələlə qədər orada işlədim. 1967-ci ildə Allah Əli Quliyevdə rəhmət eləsin. Əli Quliyevdə Rəsvalxoma tez-tez gəlib gedirdi, məni də orada görürdü. Gəldi, mənə yaxınlaşdı, dedi, cavan oğlan. Sən burada yəni ki, bu əmək haqqı ilə dolana bilməzsən axı. Gəlsənəm, səni yaparım, rayponda işləyəsən. Orada biraz dolanışıq, yaxşı olar. Dedim, yox, mən burada gedəlmərəm. Dedim, biraz fikirləş. Nəsə, biraz fikirləşdim, sonra da dedim, yox, yox. Bir dəfə də gəldi, üçüncü dəfə gəldi, dedi, nə fikirsən, dedim, gəl. Nəsə, işin axırına yaxındı. Getdim onun otağına, dedi, ərzə yaz. Ərzə yazdım, verdim. Götürdüm məni kitab əmtəşürası vəzifəsində yazdı. Mən də 1965-ci ildə demək, Rəsbalxomda işləyəndə qiyabi olaraq Bakı Kurbskadina kitabxanası Tegelikovunun kitab əmtəşürası fakültəsini bitirmişdim. Oxuyurdum. Dedi, ixtisası doğradı. Gətirdi kitab əmtəşürası kimi məni əmir verdi kitab əmtəşürası işləmək. İş fəaliyyətinə başladım. Bu hər gün, həm gəncliydi, həm də yaxşı o devirdə adamı fərasatı olurdu. O kollektivə yaxşı alışdığına görə az müddətdə o kollektivdə yaxşı hörmət qazandı. Bu hörmət qazanmaqla Əli Quliyevin diqqətinə yayınmədim. Götürdüm, əli çağırdı, dedi, artıq sən kitab əmtəşürası yox, ticarətin təşkili üzrə əmtəşürası. Yəni ki, ən məsul vəzifələrdir, yəni ki, bütün kətlərdə olacaqsan, ticarəti təşkil edəcək, necə işləmək lazım edəcək, onları başa çalmalısın. Bir müddət orada işlədim. Mən orada baş əmtəşürası işləyirdim. Əlirzan Babayevdə, yəni ki, ticarət şöbəsinin müdiriydi. Çox gözəl insandı, yoldaşlığımız da vardı. Bakıya gedirdik, kətlərə bir yerdə çıxırdıq, gözəl bir asibətimiz vardı. Telavar kəndində idi, qardaşı ilə ailəvi dostluğumuz. Onlar evinə gedirdik, bizim evə gəlirlər, çox ailəvi dostluq, çox gözəl münasibətimiz vardı. Elə Babayev oldu, 81-ci ildə Əlirzan Babayev başqa vəzifə keçdi, həmən vəzifə boş oldu. Əli Quliyevdə məni orada görürdü, bütün kətlərə gedirəm, planın dolmasına, fəal iştirak edirəm, baş əmtəşürası kimi. Yəni ki, bütün məsuliyyət mənim boynumda olurdu. Çox çalışqan işçiydim, özü tərif eləmək olmasın. Bütün kollektiv onu bilir. Kimdən sonrasında yardımlı oranda mənim haqqımda mənfi təsir deyən olmaz. Yardımlı oranda 81 kəndində həmsində olmuşam. O qədər işçilərimiz vardı, haradaysa 300-ə qədər bizim işçilərimiz vardı. Hamısı ilə gözəl hörmətimiz, gözəl münasibətimiz vardı. Kətlərə gedərdim. Orada yoxlama aparardı, planın dolmasına köməkli gələrdik, filan eləyərdik. Gülə-gülə, razılıqla gəlib rəhbərə yaxşı münasibət deyərdim. Yaxşıdır, hər şey yaxşı olacaq. Əlizəm Babayev vəzifədə gedəndən sonra Əli Quliyev mənim iş rütbə olduğuma görə çağırdı. Dedi, bu vəzifəni sənə həvalı eləyirəm. Mən də razılaşdım. Razılaşdım, o 81-ci ildə həmən vəzifənə mənə verdi. Biraz da mənim məsuliyyətim artdı. Biraz da yəni ki, işgüzar vəziyyəti yaxşılaşdı. Evə zada gəlmək, gecə saat 12-də zada evə gəlib çıxa bilərdi, məsələn fədir. Gülüb kətlərdə olurdu, bu kətlərdə, o kətlərdə, yəni ki, maşına bilirdi, gedirdi, bu kətlər o başına fırlanırdı, gəlirdi bu kətlərdə. Tək-tək planı həm də xidmət sahəsidir. Nə var, nə yoxdur, nə çatır, nə çatışmır. Cəmaat nə tərdir, razıdır, razıdır. Bunların hamısı qeydiyyat götürüb, gəlib rəhbərə onu məruzə edirdim ki, xalakətdə vəziyyət budur, xalakətdə vəziyyət budur. Hansı kətdə mal çatışma vəziyyəti vardı, dərhal çağırırdı onlara, mal verirdi, gelirdi. 83-cü ilə qədər, 83-cü il axırlarında həmən vəzifədən mən ərdə verib çıxdım, dedim, əlim əlimdən yorulmuşam da.
Biraz da ben dincəlim də böyle. Biraz da razılıq elədi, dedi, eyim yoxdur. Yenə qaytardı məni, başam taşmaz. Başam taşmaz, əvvəlki işimə qaytardı. Orada da yandı ki, ona elər... Bəlkə də Emil Xandı. Kiməsə verirlər, onu yandı ki, mən razılaşdım Əli müəllimlə, yandı ki, başam taşmazını qaytardı. Bir müddət başam taşmazını işlədim orada, sonradan elə bir zan oldu ki, İctimai Yaşarı Birliyi direktoru Qul İsmailovdur. Çox gözəl dostdur, münasibətimizdə yaxşıdır. Qul İsmailov, indi də Qul İsmailovla qardaş kimiyik. Qul İsmailov İctimai Yaşarı Birliyinin direktoru idi. Həmən devirdə, 86-cı ildir desən, həmən devirdə yalnız ki, Qul İsmailov ərzə verib, başqa işə keçdi. İctimai Yaşarı Birliyinin direktor vəzifəsi boş oldu. Yenə də Əli Quliyev məni çağırdı otağına, İctimai Yaşarı Birliyinin direktoru səni təyin eləmişəm, ged orada fəaliyyətə başladı. Mən birdən ikiyə İctimai Yaşarı Birliyi, yalnız ki, bu ağır sahədir, cəmağa səhərdən axşam əsən gedir, gəlir, yemək, içmək, bunu təminatı filanı, məsbəkanı, başladım o buna fəaliyyətə. Hər gün günorta vaxtları yeməkxanalarda olmuşam, xarlar, meynoları qoyub biz üstünə, yeməyin qiyməti budur, bundan artıq heç kəs verməsin. Bu cürdür, yeməyin keyfiyyəti budur, yaxşılıq budur. Burada fəaliyyəti bu cür başlayıb. Orada da Azərtifaqında yaxşı fəxri fərmanlarını almışam. Azərtifaqda planlarımı yerinə yetirildiyinə görmə, orada da yaxşı işçi kimi mən qarşılayırlar. Orada da bir müddət işləyəndən sonra yenə qayıtdı. Yenə qəyətdim, Raypoda yenə başam təşrası. Həmən vəzifə boşdur. Başam təşrası işləyə 1995-ci ildə Əli müəllim çağırdı məni qış ayıdı, yanvar ayı. Dedi, Raypoda rüzgə ləvq olmaq üzrədir. Sən gediyorsun kəndiyədə kolxoz sədir işlə. Dedi, Əli müəllim, mən təsarrufatdan başım çıxan adam deyil axı. Mən bilmərəm, dedi, sən hər şeydə başın çıxış, gen axsaqqalları yığ başına, orada işləyərsən. Nəsə, məni məzbur elədi, göndərdi kəndə, Uraqara kəndinə, Şahbaz doladılar kolxoza, kolxoz sədri seçdilər məni. İşə başləməmişdən kənd axsaqqalları yığdım, kollektivi yığdım, mən heç dən bilmirəm təsarrufatdan, mənə başa salın, nə eləmək lazımdır, nə eləmək lazımdır. Bunlar mənə dedi, əkim, belə olacaq, falan olacaq. Və burada su dəyirmanı salmaq lazımdır. Dərhal su dəyirmanı salmağa planlaşdırdık, yer ayırdık, təşkil elədik ki, su dəyirmanı saldıq burada. Cəddə burada su dəyirmanı saldıq. Cəmatın da heç yerə dəli ürütmək üçün getmədi, su dəyirmanı saldıq. Əkin başladık, əkin əkməyə, əkin də yaxşı əkinlərimiz oldu. Onda da biraz qıtdıqdı, cəmatı gözləmədik. Əmə haqqı gələcək filan. Taxılı biçəndən sonra təhdə vətəndaşları çağırdı, kimin ailəsinə görə paylədük getdi. İşləyib işləməyib dəxili yoxdur. Paylamışıq hamısına, siyahına gedib. İki ildə bu kolxoz sədri işlədi, belə şey. İki ildə sonra kolxoz ləv oldu. Kolxoz ləv oldu, islahat getmək lazımdır. İslahat komissiyasının sədri, üç kəndə məni İslahat komissiyasının sədri verdilər. Uraqara, Avun kəndi, Qaraqaya kəndi. Üst kəndin islahatı aparmasın. Torpaq islahatı, Malqaranın islahatı. Birinci Malqarada başladı. Başladı Malqaranı satmağa, Malqaranı satdıq, Malqaranı qutardıq, başladı torpaq islahatına. Torpaq islahatına Avun Uraqara kəndi bir yerdə adam başına 5 sot düşür. Əvvəl ölçdüyü sahələri yeyinləşdirdi, dəqiqləşdirdi, adam başına 5 sot. Düşdük kəndə, əhalı siyasını götürdük, başladı bu adamlara həmsinə ölçüb tapşırıq verdik. Bu sənin yeri, bu sənin yeri. Hər kəsənin yerini verdik, ayırdık. Qaraqədə o adam başına 15 not düşürdük. Onlar da düşdük, məsafəldir, bölüşdürdük, hamısını getdi. Bir günə qədər torpaq, özü də gördünüz, əkin də gedir. Torpaq mübahisəsi yoxdur. Necə ölçüb vermişmiş? Hər kəsən öz yerini talayır, heç kəs narazılıq söhbəti yoxdur.
Hamı da öz yerini əkir, becərir. Məhsuldarlığı da pis deyil, torpaq az da olsa, yaxşı məhsuldarı var, cəmaat işləyir. Zəhmətkeş kənddir, bu kəndin adamları zəhmətkeşdir. Sonra da kolxozun islahatı qutardı, torpaq islahatı da qutardı. Ondan sonra kolxoz islahatı gedəndən sonra, həbsi gedəndən sonra gəldi, dedi, gələ də əlim əlim dedi. Bütün texnikaları yığacaq, orada servis yaradacaq. Sən də olursan, agroservis xidmət vasitəsini direktor. Burada da belə şey oldu ki, disəkələr, çay özü, nə bilim, dağ özü, uzqar kətlərindir. Bu kətlərin hamısını, texnikaları, kolxozun texnikaları yığdılar, bir yerə cəmlədilər. Urara kənd agroservis xidməti yarandı. Mən də agroservis xidmətinin direktoru oldum. Bu direktoru olanda 5-6 dənə kombay, 7-8 dənə traktor, nə bilim, nə qədər maşin, Belaruslar, nə bilim, əkənlər başladı əkməyə, oraya, buraya. Bu icarəyə verirdi, məsələn, fərdilə, gedib aşağı kətlərdə biçirdilər falan. Taxıl, dücü biçirdilər, gətirdilər, cəmaata dücü verirdik. İşçilərə dücü paylayırdı, nə bilim, taxıl paylayırdı. Bu agroservis xidmət məsələsində işlədik, yaxşı da işlədik. Orada da necə lazımsa xalqı dolandırmağa, necə lazımsa xidmət elədik. Argoservisdə yenə qərar çıxdı ki, argoservis ləğv olunmalıdır. Orada texnikalarda işləyən vətəndaşların özünə verilməlidir. Agroservis ləğv oldu. Biz də texnikaları hamısı o sürücülərə çağırıb, onlara əmək haqqına, onlara əvəzsiz olaraq pay kimi verdik, texnikaları verdik. İslahat qutardı. 1998-ci ilin 11-ci ay. 11-ci ayda islahat qutardı. İslahat qutardı, getdim əlim əlimə dedim ki, islahat qutardı, hər şey hazırdır filan. Dedi, çıxma otaqdan. Gedirsən, çay üzü ərazir olmalıdır. Bak, orada işləyə var, dedi, sənin işin yoxdur. Elə vaxt, belə axşam çağırdı, bu vaxtlardır. Çağırdı, Ayaz müəllim onda icra hakimiyyətində, o şöbəyə baxırdı. Ayaz müəllimi çağırdı, dedi, ged orada Şükranın ərzasını al, yəni ki, şirini ərazi nümayəsi təyin edin, gəl. Apardı məni ərazi nümayəsi. Orada 7 kənd. Avur, Urağra, Qaraqa, Çayüzü, Dağüzü, Avur, 7 kəndin ərazi nümayəsi. 3 ildə orada işlədim ərazi nümayəsi. Rəhmətli ki, Əli vəzifədən çıxdı, Abdulov Yaşar, o da Allah rəhmət eləsin, bu da gözəl insandı. Gözəlləri gözəl idi. Gözəlləri gözəl idi. Bu da məni çağırdı, dedi, aşırın, hər gün o piyada gedirsən, çay özünə gəlirsən, yorulmursan, dedim, hökmət işidir, gedirəm. Dedi, gəl, sənəm çay, elə kəndisi ayrım orada işləsən. Dedi, hastalət olsa yaxşı olar. Dedi, nə razı olmasa, dedim, yox, nə razı? Sənə minnətlər olaram da, hər gün gedirəm, gəlirəm, 7 kəndə gedib gəlirəm. O kətlərdə də gözəl hörmət qazandım. O kətlər hamısından gözəl hörmət qazandım. Orada heç bir problem olmadı. Harada problem oldu, şikayət oldu, filan oldu, dərhal. Mən işlədikim devirdə əraziyə polis əyəqi dəymədi. Bir dənə polis əyəqi dəymədi. Yəni ki, oranın rəhbəri mənəm. Kimin nə sözü var, mənə gəlib deməkdir. Bu cür da işlədim. 2002-ci ildə ərazi ayrıldı. Abdulov Yaşarın göstərişi ilə gəlib Uraqra kəndilə, oranı da verdim. Öz mavinim, Abdulov Şüfə, çox gözəl qadındır. Allah ona çömək olsun. İndi də təqaüddədir. Ona verdim vəzifəni. Mən də Yaşar müəllimə xahiş elədim. Bu gözəl insandır, çoxdan da işləyir, qoy elə o işləsin, xətirində istəyir hamı. O da sözümü eşitdi, Şüfə xanıma o vəzifəni verdi, Şüfə xanım da uzun müddət işlədi və sonda məsələn təqavda çıxıbdı. 2002-ci ildən 10-cu ilə qədər, 2010-cu ilə qədər Urara kənd, Qaraqa, Avur, Üskətdə ərazini məndəsi işlədi, burada da bütün problemlər, kənddə tikinti, abanlıq, yollara, xüsusi. Yollara məsələn fərdi, qravul döşəmişəm, şəkil çəkilib. Yenikənd qəzetində, zirvə qəzetində şəkilimiz çıxıb.
Avun çadıra, Qaraqay çadıra, yol çəkmişik. Qaraqay çadıra su çəkmişik uzaq kətlərdə, uzaq yerdən. Avun çadıra su çəkmişik. Yəni, heç bir problem olmayıbdır. Bu üç kətdən daha fəal işləmişik. Burada da işləmişik. 2010-cu ildə artıq pensiya yaşıma yaxındır. Həm də də özüm də yorğundum. Ərzə yazdım ki, xahiş eləyəm məni dövlət qulluğuna təqavüda çıxarılır. 2010-cu ilin axırlarından 10-cu ayında dövlət qulluğu təqavüdünə çıxmışam. Hal-hazırda dövlət qulluğu təqavüdçüsüyəm. Bəs qədər də pensiya alıram. 1998-ci ildə Başa ziyarət etmişəm, Başa'nı ziyarət eləmişəm. 1999-cu ildə Kərbəlanı ziyarət eləmişəm. Və bunların hamısı, yəni ki, mən bunlara nail olmuşam. Bu yaşıma qədər çalışmışam kəndim üçün, evim üçün, ailəm üçün bütün işləri görəm. Ailəm haqqında da, yəni ki, mən 65-ci ildə ailə həyatı qurmuşam. Ailə həyatı qurmuşam. Avukəndə də olanda ailə həyatı qurmuşuq. 1970-ci ildə Urara kəndinə gəlmişəm. Bura Urara kəndində, burada bu evdə məsullaşmışıq, bu həyatda. Bu mənim oğlumun evidir, o birisi də oğlumun evidir, o da mənim evimdir. Bu həyat bacada hamısı, bu da bacımızın evidir. Yəni, bunlar bu yeri də Allah rəhmət eləsin, Özət Əkbarov bu yeri mənə hədiyyə kimi veribdir, cavan oğlansan, getdik, orada da tək öz ailəsi yaşayır. Orada o vaxtdan da yaşayırıq. 10 evlat atasıyam, 39 nəvə, 43 nəticəm var. Hamısı nəvələrimi, ailələri, hamısı yer bir eləmişəm. Qızlar köçüb, oğlanlar evləyib, hamısının evi, eşliyi, işi, şəraiti, heç bir problem yoxdur. Qızları da köçübşəm, hamısı da ağıtəsli oğlanlardandır. Onların da uşaqları var. Nəvələrim 39-dur. 6 dənə nəvə bir dəqiqə ilistikdən qutaranı var, oxuyanları da var. 43 nəvə var, Allah qoysa onlar da yavaş-yavaş. Mərhələ-mərhələ, həm çoxalacaq sayı, həm də ilistikdən gedib güləcəklər. Əli-məlim, yalnız ki, bunları siz də müzeyin direktoru kimi yardımlı rolündə qəsəbədə yaşayıbsınız, məni orada çox görübsünüz və iş fəaliyyətimlə də elə maraqlanıbsınız da, qəsəbədə olan məzəfərdələ rəhmətli xanış məzəfərdə orada həməşə məsələn xatırımız çağlıydı, Bağdadaş deyildi, Yusifdi, onlarda məzəfərdir. Orada işləyən işçilərin hamısı da məzəfərdir, nə qədər işçi vardı, gözəl münasibətimiz vardı, gözəl hörmətimiz vardı. İndi bu dəqiqədə qəsəbəyə düşəndə, Qoy bilərə, əl çək bilər, bu deyir, mənim yanımda oturaq, bu deyir, mənim yanımda oturaq filan edir. İndi təqavüdəyəm, istirahat eləyirəm, dincəlirəm. Gördüyünüz kimi bu gözəl mənzərə həyatı bacam. Təsərrüfatla məşğul oluruq. Ailə uşaqlarla göstəriş verib, özlərlə belə. Ali müəllim, yeri gəlmişkən yadıma bir şey düşdü ki, o vaxt meydan hərəkatı vardı. Cəbhə fəallaşmışdı, yəni ki, orada könüllər lazımdı ki, vətən dardaydı. Çölülləri yığıb oraya ox tüfəngi ilə göndərmək lazımdır. Biz də yardımlı rolunda 2 avtobus adam kətlərdən təşkil elədi, yığıldı. Mən də oğlum, əmim oğlanları, 4-5 nəfər yaxın adamlarım və yığılan o adamlar, yığıldılar qəsəbədə 2 avtobus. Mən onlardan qabağa getdim, Cəlilabad rayonuna qabağcadan. Oturduq stalamada, dedim, buraya bu qədər adam gələcək. Bunları yeməyə ilişməyidir, heç adam qəbul eləmiyor. Daha dün dedim, cəbhəyə göndərir. Onlar da razı oldu ki, nə qəşək. Avtobus gəldi, saxladı. Orada uşaqlar gəldi, özüm də xoray payliyə kimi bunlara xidmət, qəşək xidmət elədi bunlara. Yeməkləri yedilər, içməklərini içdilər. Yol azuqası da bunlar üçün yığdıq avtobusa, bunları yola saldım. Gəldim, oturdum, indi dedim, özümüzə də çörək yiyək. Özümüz də çörək başladık yeməyə, oğlana çağırdım, dedim, bizim şotumuz nə qədə eləyik? Dedi, nə şot? Dedim, şotdur, yəni ki, bu qədər adamı. Dedi, sən yardımlıdan gəlib, burada bu qədər adamı yola sala biləyirsən vətənə görə. Mənim kişiliyim çatmıyor, yəni ki, burada şotdur alaq. Heç yadımdan çıxmaz. Çox yalvardım, dedi, yox.
100 lira zülümdən 50 manat pul verdim. Dedim götürməsə o, mən elə qaldım. Qayıtdı, gəldi, uşaqlar getdi, bir müddətdən sonra orada televizorda da göstərdilər, Qubalıda. Qubalıda onları televizorda da göstərdilər, orada yaxşı xidmət eləmişlər. Qayıdıb gəldilər, qarşıladıb. Orada da ov tüfəngiləri də almışlar ələlərinə. Gəldilər uşaqlar, indi də onlar müharibə veteranı ilə layiq görürlər həmən adamları, gedən adamların müharibə veteranı kimi qırışqa verirlər. Onlar yəni ki, mən Allahımla razıyam, Allahımla çox razıyam. Mən bir dənə ürəyimdə arzu var, tək mənim yox, bütün Azərbaycan xalqının ürəyində gözəl bir arzu var. İşğal olunmuş torpaqlarımız tezliklə azad olsun. Vətənimiz azad olsun, torpaqlarımız azad olsun, qaçqınlar öz yerinə qayıdıb getsin. Biz də əlimizdən gələn kömək eləyəcək onlara gedib evlərini tikməsinə, həyatyanı sahəsinə onları kömək eləyək. Mən Allahımla razıyam. Bu vaxta qədər yəni ki, bütün şeylər daha üçün olubdur. Ömrümün nə zadı qalırsa, Allah ad verəyəm öz indiyyətiniz cəlalinə, mən orada İşğal olmuş torpağın azad olması mən görürüm. Mən ibadət əhliyəm. Hər gün Allaha ibadət eləyirəm. Hər gün yalvarıram ki, Allaha, Allah bizim bu torpaqlarımı azad eləyirəm. Qoy vətənimiz azad olsun. Gedib o vətəndə sərbəst yaşasınlar. Müharibə olmasın, qan tökülməsin. Bu qədər, Əli müəllim, sizə dərin minnətdarım bilirəm. Çox sağ olun sizə minnətdarım.